Cavidan, dost zərbəsi aldın mı? Mən o zarafatla da dedim. Adam hətta qohumlarından da belə zərbə alır. Razıyam. Ən çox belə qohumlardan. Ən çox elə oldu. Nigar xanım, bir sizə bir şeydir. Ümumiyyətlə, o dost sözü var. Mən heç vaxt belə ağıllı-ağıllı, böyük-böyük danışan adam olmamışam. Amma bir şey ki, məni yandırsa, bir şey ki, məni narahat etsə, onu danışıram demişəm. O dost sözün doğrudan da, ümumiyyətlə, sevgi, əsl sevgi, dostluq, bunlar hamısı doğrudan ağır, yükü ağır olan bir sözlərdir. Mən belə deyim, ümumiyyətlə, o sabah sonra məyus olmamaq üçün, o bir travmalar yaşamamaq üçün, o dost dediyimiz sözü gərək çox da ürəyə salmayasan. Məsəl üçün, dostluq deyə bir şey tamam anormal dərəcədə bir fantastik bir şeydir də. Biz mən dostluq eləmirəm. Dostluq edirəm. Necə? Yəni yaxşı yoldaşlıq edə bilərəm, tanışlıq edə bilərəm. Çünki sabahları doğrudan da o insandan gözləmədiyim bir xırda bir nüansı bir şey görəndə insan doğrudan da çox pis travmalarına yaşayır. Çox bağlanırıq, bəlkə çox güvənirik. Ona görə də bax mən sizə bayaq efirdən əvvəl bir iki şey dedim də. Məsələn o dövrlərdə mənə inanın ki yerin altında da olsaydım. Yəni mən özüm elə dostluq eləyirəm də. Könül neçə ildir tanıyıram səni? Neçə illərdir? 2006-2007-ci biz Könül xanımı tanışıq. O mənim xarakterimi bilir. Mən onun xarakterini bilirəm. Mən sürəkli həmişə görüşməsək belə, amma bilirik ki bizdə hansı ürəyə sahib adamlarıq. Çünki mənim necə dostluq eləməyimi də çox adam bilir. Mən heç vaxt əgər mən bir şübhəm olsa dostluğuma efirdə çıxıb belə danışmaram bunlar. O yerin rahat danışmaram. Mən heç vaxt ummamışam da nəsə bir şey, amma əslində bu mövzuda heç vaxt danışmaq da istəməzdim artıq efirlərdə. Amma yenə də burada əgər mövzu bulsa, qoy deyim. Bizim atamın vəfatından sonra mən demək olar ki, bir 80% dostluq, nə bilim, qohumluq və digər sair şeylər var ki, onlara... Qopdum. Bir şey, insan ən yaxın valideyn itirəndə harbasıb 20 yaş böyüyür. Elədir. Hələ ki, ata itirəndə. Bəli, və ataya da çox bağlı olan da insan. O, dəhşətli bir şeydir. Onu mən bilirəm ki, o dönəmlərdə gözüm qapıda qalmışdım. Bayır dedim, yəqin gələr, indi gələr. Çox adam da deyirlər, 2-3 nəfər adam idi ki, onları gözlədim. Və gəlmədilərmi? Mən bilirəm ki, mən olsaydım onların yerində. Yəni, həqiqətən deyirəm ki, o mütləq şəkildə ilk gələnlərdən biri mən olardım. Çünki o qədər yaxın dost dediyimiz bir insanlara söhbət gedir. Və gəlmədilər Cavidan? Gəlmədilər. Sonra hər cür, bizim belə bir gözəl bir bəhanə vardı. Bakıda döyüldüm, Azərbaycanda döyüldüm falan kimi şeylər. Dərinliyinə getməmişəm, təxmini bilirdim ki, Azərbaycanda da olur. Sadəcə adam evində oturub, axot deyilən bir şey var, həvəs deyilən bir şey var. Necə elə bir şey eləmə, dostun atasıdır yəni. Ona görə heç ürəyimə də salmıram artıq. İnsanları artıq olduğu kimi qəbul edirəm. Bu adam belədir. Mən onu dəyişə bilmərəm. Gəlməyib, gəlməsin də. Amma davam edirsən mi dostluğu bilə-bilə ki, bu adam belədir? Yəni, özünün içində yarayanda dostlar. Sadəcə olaraq, ondan sonra mənim görəndə göz qaçırdılar, gizlən, müncür şey edirlər ki, elə bir dəqiqə mənəsi deyirəm, amma siz demirəm. Sadəcə olaraq, salam, sağ olunlar. Ona görə deyirəm ki, dostluğu çox dərinliyinə getmək lazım deyil. Qədərində. Məncə dost yoxdur, mən düşünürəm. Mən də elə kəskin demək istəmədim. İstəmişə, necə lazım demişsin sözünüzü, mən sizin qədər ürəkli olmadım da deyim ona görə. Məncə yoxdur, dost deyilən bu anlayış yoxdur. Gözəl bir sözdür. Yoxdur, bəli. Hər kəsin işinə yarayanda, yanında olan şəxslərə zaman keçirtmək üçün, eyni marağı bölüşmək üçün... Yaxşı tanış. Gözəl bir tanış, dost deyirik. Amma əslində potensial bir düşmən bəsləyirik, məncə.